Allah hamının kömək olsun. Mən gecə ağlaya bilmişəm. Mən gözləmirdim dünən ki, belə bir hadisə olar. Mən gecə yayını bağlayıb ağlamışam. Mən 2 saat yuxu yatmışam. 3 günə 2 saat, 3 saat yuxu yatmışam. Və ağlamayacağam. Теперь прошу, ты, пожалуйста, молчи. Смотри в глаза и ничего не говори. İndi isə gedə bilərsiniz. Yorumları bağlayıram ki, yayınım azalsın. Mən reytinq istəmirəm. Ты, пожалуйста. Gəldiniz yayınıma. Yayınıma gələn hər kəsə hörmətim var. Hər kəsin fikrinə hörmətlə yanaşıram. Amma mən 4000 izləyici kütləsinin içərisinə çıxmağa öyrəşməmişəm. Məni də düzgün başa düşün. Mənim özümün 1000 nəfər izləyicim var. Mənim bəsimdir. İndi mən yorumları bağlayıb kameramı çevirirəm ki, yayınımı tərk edin, daha maraqlı yayınlara gedin baxın. Və kameramı çevirirəm, mahnıya qulaq asaq.